Sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılması, həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, yaşıllıqların bərpası. Bizim həyat layihəsinin əsas məqsədi budur. Paytaxtdan sonra ilk olaraq bu layihə məhz Şirvanda reallaşdırılır. Artıq ikinci abad həyət istifadəyə verilib. Gənclər, cavanlar, yeni yetimlər, uşaqlar burada dincəlirlər. Ən çox səhər saatlarında yaşlı nəslin nümayəndələri dincəlmək üçün, öz asudə vaxtlarını keçirmək üçün, özlərinin rahat vaxtlarını keçirmək üçün burada yer alırlar. Və bizə də çox sevinclidir ki, nə gözəl ki, bu məkan bizi üçün açılıb, yaradılıb. Abad Həyat Şirvan şəhəri Leytenant Mahmud İbrahimov və 20 yanvar küçələrində 400 nəfərə yaxın sakinin yaşadığı binaları əhatə edib. Əraziyə tamet tavalar döşənib, beton bardurlar düzülüb, süni ot örtüklü idman meydançası salınıb. Bundan başqa müxtəlif idman və uşaq əyləncə qurğuları sakinlərin ixtiyarına verilib. Bu məhəllənin yaradılmasında məqsəd bu ətrafda yaşayan insanların səmərəli vaxtını daha yaxşı keçirilməsi üçündür. İstirahət edirlər. Gələcəkdə inşallah burada parkda meydançada futbol oynayacaqlar, istirahət edəcəklər, dincələcəklər və s. Abadlaşdırılan həyətdə 4 söhbətgah inşa edilib. Oturacaqlar qoyulub, işıqlandırma sistemləri qurulub. Mövcud yaşıllıqların bərpası ilə yanaşı əlavə olaraq 350 ağac və kol əkilib. Burada əlil və sağlamlıq imkanları məhdud insanların rahat hərəkəti də nəzərə alınıb. Yaxın vaxtlarda Şirvanda daha bir həyətin abadlaşdırılmasına başlanılacaq. Şahin Həsənov, Leyla Abbasova, ATV Xəbər.